Salam hörmətli futbol həvəskarları, növbəti buraxılışımız efirdədir. Bugünün anonsu ilə tanış olaq. Qarabağın növbəti oyununun vaxtı və məkanı açıqlanıb. Sumqayıtda növbəti transfer. Qarabağın Çempionlar Liqasındakı maçının hakimi müəyyənləşib. Trabzonsporda 4 yeni müqavilə. Lyon Türk futbolcu ile müqavilə bağladı. Neymar Çempionlar Ligasının finalını bıraxa bilər. Real ve Borussia Reynier'in 2 illik icarəyə götürülməsi barədə razılığa gəliblər. Kamano Bordo'dan Lokomotivə keçib. Real Madrid futbolcusunu icarəyə verir. Ronald Koeman Barcelona'nın yeni baş məşqçisidir. Barcelona'da islahatlar devam edir. Xəbərlərlə daha ətraflı yaxın 6 dəqiqədə tanış ola bilərsiniz. Qarabağın Çempionlar Liqasının 2-ci təsnifat mərhələsindəki oyunun tarixi və məkanı müəyyənləşib. Xəbər verilir ki, bu barədə UEFA rəsmi saytı vasitəsilə məlumat yayılıb. Avqustun 26-sında başlayacaq görüş 1-ci təsnifat mərhələsində olduğu kimi Tofiq Bəhrəmov adına Respublika stadionunda keçiriləcək. 20:00-da start gözləyəcək maçda Azərbaycan çempionunun rəqibi bugün keçiriləcək Şerif Flora cütünün qalibi olacaq. Qeyd edək ki, Qarabağın baş məşqçisi Qurban Qurbanov 2-ci təsnifat mərhələsindəki görüşün Azərsun Arenada baş tutması barədə UEFA-ya müraciət etdiklərini açıqlamışdı. Sumqayıt daha bir futbolçunun keçidini reallaşdırıb. Belə ki, son mövsüm İran Yüksək Liqası təmsilçisi Pasi Jonobi Jam klubunda keçən Azərbaycan əsirli Adəm Hətami ilə 1+1 illik müqavilə imzalanıb. 25 yaşlı yarımdafəçi komandada 21 nömrəli formada çıxış edəcək. Qeyd edək ki, Kanadanın Toronto City klubunun akademiyasını yetirməsi olan Adəm Hətami peşəkar karyerasına 2014-cü ildə Fransa Nitsa klubunun əvəzedici heyətində başlayıb. Daha sonra isə İranın Persepolis klubuna keçən Adəmin son klubu Pasi Jonobi Jam komandası olub. Qarabağın UEFA Çempionlar Liqasının 2-ci təsnifat mərhələsindəki maçının hakimləri müəyyənləşib. Azərbaycan çempionunun növbəti ev oyununu Qazaxıstanda olan hakim idarə edəcək. Qarşılaşmanın baş hakimi Fukrat Atacanov olacaq. Ona həm yerlilərə Sergey Kalaçyov və Darxan Tuleqanov köməklik edəcək. Maçın dördüncü hakimi Grigori Maskovchenko olacaq. Məlumata görə Fukrat Atacanov artıq bir dəfə təmsilçimizin oyununu idarə edib. Bu ötən mövsüm UEFA Gənclər Liqasının 1-ci mərhələsində Kipr'də keçirilmiş Apol və Qəbələnin 19 yaşadığı komanda arasındakı görüşü olub. Ötən oktyabrın 2-sində Nikosiyanın Makaryon stadionunda keçmiş ilk görüş bir hesabı ilə başa çatıb. Xatırladaq ki, Qarabağın 2-ci təsnifat mərhələsindəki rəqibi bugün Bakı vaxtilə saat 22:00-da başlayacaq Şerif Flora oyunundan sonra biliniləcək. 2-ci təsnifat mərhələsinin oyunu Bakıda keçiriləcək. Türkiyənin Trabzonspor klubu yeni transferlərini istimaiyyətə təqdim edib. Xəbər verilir ki, Super Liqa təmsilçisi yeni mövsümdən bu komanda uğurları üçün çalışacaq Andres Tronsen, Edgar Le, Marlon Xavier və Steven Plaza üçün imza mərasimi təşkil edib. Qeyd edək ki, Andres Tronsen, Marlon Xavier və Steven Plaza bu yer transfer olunub. Edgar Le isə ötən mövsüm əvvəldə transfer olunsa da limit səbəbindən Feyenoord icarəyə verilmişdi. Yeni mövsümdən isə o Trabzonspor uğurları üçün çalışacaq. Çempionlar Liqasının yarım finalına vəsiqə qazanan Lyon heyətini yeni futbolçu ilə gücləndirib. Xəbər verilir ki, Fransa təmsilçisi Türkiyənin 1-ci liqasını mübarizə aparan Altay'ın 13-cü Cen Özkazarı transfer edib. 19 yaşlı müdafiəçi ilə 5 illik müqavilə imzalanıb. Liqa 1 klubu Türkiyəli futbolçuya görə Altay'a 1 milyon 500 min avro deyib. Bundan əlavə müqavilənin şərtlərinə görə Özkazar hər hansı bir kluba keçəcəyi təqdirdə transfer haqqının 10-da 1-i Altay'ın payına düşəcək. Qeyd edək ki, Özkazar 21 yaşadakı futbolçulardan ibarət Türkiyə millisində üzvüdür. UEFA'nın yeni qaydalarına əsasən koronavirus səbəbindən maçdan sonra rəqib oyunçular bir-birləriylə formalarını dəyişə bilməzlər. Neymar isə dünənki maçdan sonra RB Leipzig'in müdafiəsi Hastenbeck'lə formasını dəyişib. Bu qaydanı pozan futbolçu bir oyunluq cəzalandır. Neymar'ın final maçını bıraxmaq ehtimalı yaranıb. Sport.ru nəşrinin məlumatına görə Real'ın yarımdafiəçi Ranier qarşıdakı mövsümün Bundesliga'da keçirəcək. Madridlilər 18 yaşlı Braziliyalı Borussia Dortmund klubunda 2 illik icarə əsasında oynamağına razılıq veriblər. Saziş yaxın vaxtlarda rəsmi şəkildə elan ediləcək.
Komanda Bordo'dan Lokomotivə keçib. Qvineya futbolçu Moskva klubu ilə uzun müddətli müqavilə imzalayıb. Detallar dəqiqləşdirilməyib. Transfer məbləği 5,5 milyon avro. Oyuncu 25 nömrəli forma altında çıxış edəcək. Real Madrid müdafiəçisi Jesus Vallejo'nu yenidən icarəyə verib. 23 yaşlı oyuncu qarşıdakı mövsümdə Granada'da çıxış edəcək. Bu barədə hər iki klubun rəsmi saytı məlumat yayıb. Vallejo geridə qalan mövsümün ikinci yarısını məhz Granada'da keçirmişdi. Onun bu klubla icarə müqaviləsi müddəti mövsümün sonunda başa çatmışdır. Amma La Liga təmsilçisi İspan futbolçunun daha bir mövsüm heyətində qalmasını istəyib. Bu yüzdən də Vallejo 2021-ci il 30 iyunla kimi Granada'da qalacaq. Ronald Koeman Barcelona'nın yeni baş məşqçisidir. Müqavilə müddəti 2 ildir. Bu akşam təqdimat və ilk mətbuat konferansı olacaq. Barcelona klubu idman direktoru Erik Abidal'la yollarını ayırıb. Xəbər verilir ki, tərəflərin qarşılıqlı razılaşması ilə müqaviləyə son verilib. Qeyd edək ki, 2007-2013-cü illərdə futbolcu kimi Barcelona forması geyinən 40 yaşlı mütəxəssis 2018-ci ildə klubun idman direktoru təyin edilmişdir. Bugünlük bu kadar. Allah'a emanet.